Salam, hər vaxtınız xeyir olsun. Mətbəximə xoş gəldiniz. Bugün yenə asan bir reseptlə sizlə paylaşmaq istəyirəm. Azərbaycan mətbəxindən, Lənkəran mətbəxindən gözəl bir plovdur, lərgə plov. Məncə bu plov soyuq aylarda daha çox yeyilir. İndi isə keçək hazırlamasına. Lərgə plovu hazırlamaq üçün əvvəl lərgəni yaxşıca təmizləyirəm. Daşlardan arıdıram. Sonra bir qaba tökürəm. Burada 500 qram lərgə var. Ailə üzvlərinizin sayına görə azaldıb artıra bilərsiniz. İndi buraya əlavə edirəm 400 qram düyü. Düyü də təmizlənib. Və qarışdırıb ikisini də bir yerdə yuyuram. Bir neçə dəfə yuyandan sonra əgər vaxtınız varsa bir neçə saat suda saxlayın. Mən 2 saat suda saxladım. Artıq ocağa suda qoymuşam. Qaynayıb. İndi qaynayan suya duz əlavə edirəm. 2 xörək qaşığı duz əlavə edirəm. Siz suyun dadına baxın. Dəniz suyu dadında olmalıdır. Duzluluğu. İndi qaynayan suya lərgə ilə düyünü əlavə edirəm. Qaynadıram. Artıq düyü, demək olar ki, düyü də lərgə də süzülməyə hazırdır. İndi süzəcəyim. Burada əsas düyünün hazır olmağıdır. Gördüyünüz kimi artıq süzdüm. Lərgə dəm alarkən də çox gözəl bişir. Yəni əsas düyüdür burada. Düyü ki, artıq hazır oldu süzülməyə, süzürük. Gördüyünüz kimi qazanın dibinə kərəyağı dökmüşdüm. Süzülmüş düyü lərgəni də onun üzərinə əlavə edirəm. Burada qazmağa ehtiyac yoxdur məncə. Lərgə plovun yanında süfrəyə müxtəlif qarnirlər vermək olar. Mən bugün hissə verilmiş balıqla süfrəyə verəcəyəm. Hissə verilmiş balığı istədiyim qədər kəsdim, yudum və palqaya bükürəm, ocağa qoyuram. Bir tavada istədiyiniz bir şeyin üstündə beləcə bişirirəm. Görün nə gözəl pişdi. İndi elə pullarını da burada bıçağın vasitəsi ilə təmizləyirəm. Çox isti olduğu üçün. Lərgə plov da dəmlənir ocaqda. İndi artıq hazırdır. Süfrəyə vermək olar. Görürsünüz necə dəndən plov alındı. Doğrudan da çox dadlı, ləzzətli bir plov növüdür, lərgə plov. Lərgə dənli bitkilər silsiləsinə daxil olan bir bitkidir. Bəlkə də ona sarı noxud da demək olar. Lərgə plov çox yağ sevən bir plovdur. Ona görə də kərəyağı üzərinə gəzdirirəm. Mən qazmaq etmədim, amma plovun dibi yağlı olduğu üçün belə azca qızardı. Əgər siz qazmaq sevirsinizsə, bir yumurta, 2-3 qaşıq qatıq, bir də yağ əlavə edib dibinə qazmaq edə bilərsiniz. Gördüyünüz kimi balığı da təmizlədim. Plovun yanında yenə də yağ qoydum ki, kim daha çox yağlı istəyirsə, üzərinə yağ əlavə etsin. Əziz dostlar, kanalımda yenə də asan reseptlər görmək istəyirsinizsə, dostlarınızla sosial şəbəkələrdə videolarımı paylaşın ki, daha çox izləyici belə asan reseptləri görə bilsin. Bir də əziz dostlar, mətbəxdə yeniliklər etməyə çəkinməyin, yeni reseptlər yaradın, siz də paylaşın mənim kimi. Mən yeməkləri necə bişirirəm, onu sizə göstərməyə çalışıram.
Beləliklə bir videonun da sonuna gəldik. Allah süfrələrimizi həmişə bol ruzu və bərəkətli etsin. Əziz izləyicilər, hər kəs alıb bişirə bilsin, yeyə bilsin. Sağ olun, sağlıqla qalın, Allah'a əmanət olun. Sizi çox sevirəm, mənim dəyərli izləyicilərim.